Moskvada bu il sentyabr ayının 4-dən 11-inə kimi Kazanda keçirilməsi nəzərdə tutulan 1-ci MDB oyunlarına hazırlıq mövzusu müzakirə edildi. Rusiya İdman Nazirliyində baş tutan görüşdə Rusiyada fəaliyyət göstərən MDB ölkələrinin səfirləri ilə yanaşı, Rusiyanın Xarici İşlər Nazirinin müavini və Rusiya İdman Naziri iştirak etdi. Giriş nitqində Rusiyanın İdman Naziri Alek Matitsin qeyd etdi ki, bu il MDB-nin 30 illiyi qeyd olunur dəb oyunlar təşkilatın yubileyinə həsr olunub. Məqsəd isə ölkələr arasında idman sayəsində əməkdaşlığı inkişaf etdirməkdir. Əsas odur ki, görüş əyani şəkildə baş tutdu. Biz aktiv qarşılıqlı münasibətə, həm iki tərəfli, həm də çoxtərəfli format çərçivəsində proqramların inkişafına, MDB ölkələri ərazisində idmanın inkişafına görə bu ölkələrin səfərlərinə təşəkkür edirik. Bu tədbirlər MDB ölkələrində 2030-cu ilədək idmanın inkişafı ilə bağlı nəzərdə tutulmuş proqram çərçivəsində həyata keçirilir. Bu görüşün əsas müzakirə mövzusu bu ilin sentyabr ayında Kazanda keçiriləcək idman oyunları oldu. Bu layihə tam dəstək qazandı və fəal iştirak etmək üçün hazır olduqları bildirildi layihəyə qatılmağa hazır olduğunu bildirdi. Müzakirələrdən sonra mətbuat konfransında Azərbaycan Rusiya Federasiyasındakı səfiri, duayn Polad Bölbülov nəzərə çatdırdı ki, bu cür tədbirlər millətləri daha yaxın və bir-birlərini tanımasına xidmət edir. Kultura, muzika, Mədəniyyət, musiqi, idman. Bu elə sahələrdir ki, burada insanlar əlaqəlidir və ünsiyyətdədirlər. Buysa qarşılıqlı münasibətləri möhkəmləndirir, qarşılıqlı hörməti gücləndirir, həm də insanların bir-birlərini daha yaxından tanıması üçün ünsiyyətə şərait yaradır. Tatar xalqının qonaqpərvərliyini bilərək və Kazan şəhərində dəfələrlə olduğumdan deyə bilərəm ki, bu oyunlar yüksək səviyyədə keçəcək və Kazana gələn hər kəs məmnun qalacaq. Эти игры пройдут на очень высоком уровне и все кто приедут в Казань останутся довольными. Gecədəki 2021-ci il sentyabrın 4-dən 11-inə kimi Rusiyanın Kazan şəhərində Müstəqil Dövlətlər Birliyi ölkələrinin 1-ci idman oyunlarının keçirilməsi nəzərdə tutulub. İqbal Rüstəmov, Real televiziyasının Rusiya bürosu, Moskva.